Osmanlı'nın kökünün Azərbaycandan gəldiyini dedim, gözlədim ki, Türkiyədən etiraz olacaq. Amma əsl etiraz Azərbaycandan gəldi və bu məni heyrətə saldı. Deməli, Türkiyədən gələn rəylər daha çox belədir. Bəli, xanım, mənim ata yurdum Gəncədir. Bəli, mənimkilər də Şamaxıdan gəlib. Bəziləri deyir biz də Qarabağlıyıq, bəziləri deyir 1910-cu illərdən Azərbaycandan gəlmədi mənim nənəm və bir çoxları deyir ki, bizim böyüklərimiz də sizlə eyni dili danışır və bizdə hələ də Azərbaycan türkçəsi istifadə olunur və bu şəkil rəylər gördüm və məni çox sevindirdi. İndi gələk Azərbaycana. Azərbaycanda daha çox yazılan rəylər. Xanım, siz bunu çoxdan bilirdiniz, yoxsa təzə öyrənmisiniz? Biz 35 ildir bu mövzunu deyirik, bu yeni deyil. Ən nəhayət, biz Azərbaycanlıyıq, biz türk deyilik. Siz ümumiyyətlə dövlətlə hökuməti yaxud da ki, millətlə dövləti ayıra bilirsiniz. Yəni, siz daha detallı anlayın deyə bütün toponim şeylərində və ya xüsusi adlarda dəyişilməlidir. Azərbaycan türk dövləti, Türkiyə türk dövləti, Qazaxıstan türk dövləti, Türkmənistan türk dövləti, Özbəkistan türk dövləti yazılmalıdır. Yəni, dövlət olaraq hər biri dövlətdir. Ancaq millət olaraq türk millətidir. Ay qardaşlar, bunu bir dəfəlik məntiqinizi oturdun artıq. Nə Azərbaycanın əzəli dədəli torpaqları türk olaraq Qafqaz deyil, nə də Türkiyəninki Anadolu deyil. Biz hər birimiz Orta Asiyadan köç eləmiş, köçəbək kimi gələ-gələ hərə bir yerdə yaşayıb. Qazax başqa yerdə yaşayıb, Özbək başqa yerdə yaşayıb. Bir evdə 7 qardaş var. 7 qardaşın hər biri eyni yerdə yaşayır. Yox, hərəsi ayrı-ayrı yerlərdə yaşayır. Və ayrı-ayrı yerlərdə yaşadığına görə də onların eyni atadan, eyni qandan, eyni candan olduqları, yəni inkar edilə bilməz axı. Bu da onun kimi bir şeydir. Nə olsun Türkiyə ayrı, Azərbaycan ayrı dövlətdir. Nə olsun axı Özbəkistan, ya hələ mən dəyərlimiz Uyğurları demirəm. Ay qardaş, bir dəfəlik bunu nəzərə alın. Biz türk dövlətiyik. Biz türk deyilik, biz Azərbaycanlıyıq deyə bir ifadə sənin öz kökünü bilməməyinin, sənin savadsızlığının, sənin acizliyinin və türk olmaqdan qocunmağın, buna narahat olmağın deməkdir. Əgər elədirsə, sənin heç türk olmağına ehtiyac yoxdur. Yaxşı, siz Allah. Mən gözləyirdim ki, bizimkilər qəbul eləyəcək, Türkiyə inkar eləyəcək. Türkiyə deyir ki, biz bundan narahat deyilik, çünki biz sizlə eyni dili danışırıq. Amma Azərbaycan etiraz edir ki, biz türk dövləti deyilik. Biz Azərbaycanlıyıq. Siz Azərbaycanlı olaraq qalın. Biz həm Azərbaycanlıyıq, həm də Azərbaycan türküyük. Sizdən fərqli olaraq.